Əgər su balığını daşına atıb, özünüzə çudurğu bir toy etmişsinizsə və barmağınızdakı nişanınız yönə baxıb xəyallar qurursunuzsa, nə gözləyirsiniz? Xəyallarınızı bizimlə gerçəkləşdirək. Güc birlikdədir deyib atalarımız. Elə isə yarımla mən bütün çətinliklərin öhdəsindən gəlirik deyən evli və nişanlı cütlüklər. Siz də gücünüzü birlikdə göstərin. Bunun üçün sadəcə 055-226-5537 nömrəsinə zəng edin. Qazanacağınız mükafat bir-birinizə hədiyəniz olsun.